Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda zəlzələ oldu. Lənkəran stansiyasından 78 km şərqdə Xəzər dənizində zəlzələ qeydə alınıb. NES24 az xəbər verir ki, bu barədə AMEA nəzdindəki Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Yerli vaxtla saat 21:03-də baş verən zəlzələnin maqnitudası 3.8, zəlzələ ocağının dərinliyi 38 km olub.